Dövrümüzdə əxlaqın bir çox cəhəti var ki, insanlar onları siyasi baxımdan əlverişsiz hesab edirlər. Müslümanlar olaraq bizim əxlaqa, cinsiyyətə, gender rollarına və hətta cinsə fərqli baxışımız var. Və əgər biz Peyğəmbər sallallahu alayhi və sallamın həyatından dərs almaq istəyiriksə, onda öyrənməliyik ki, bizim vəzifəmiz həqiqəti təbliğ etmək və o həqiqətlərin nə qədər qeyri-populyar olmasından arxıq olmayaraq onlara bağlı qalmaqdır. Əxlaq səs xoğluğu ilə müəyyən edilmir. O siyasi cəhətdən də düzgün olan deyil və o dəbdə olub-olmayan bir şey də deyil. Bütün bəşəriyyət əxlaqsızın əxlaqlı olduğuna razı olsa belə, müsəlmanlar olaraq bizim üçün əxlaqsızlar əxlaqsız olaraq qalacaqdır. Çünki bizim evlilik, ailə, cinsiyyət, gender rolları mövzusunda anlayışlarımızı necə tətbiq etdiyimiz haqqında dəqiq tərifimiz var. Və əgər şəriətə və peyğəmbərin həyatına sadiq qalmaq istəyiriksə, onda bizim üçün tənqidçilərin tənqidinin önəmi olmamalıdır. Həmçinin siyasi olaraq nəyin düzgün və ya yanlış olması fərq etmir. Biz peyğəmbərimiz sallallahu alayhi və salləmin öyrətdiyi kimi dəyərlərimizə sadiq qalacağıq. Onun həyatından öyrəndik ki, peyğəmbərimizə dəfələrcə hədiyyələr, rüşvət, pul və hətta rəhbərlik təklif edildi ki, səssiz dursun və bu dini təbliğ etməyi dayandırsın. İslam təbliğini dayandıracağı təqdirdə, Qureyşlər onu özlərinə rəhbər, ən varlıları etmək istəyirdilər. Ancaq o, bu məşhur ifadəni Əmimə dedi: "Ey Əmim, əgər günəşi sağ əlimə, ayı da sol əlimə versələr, mən bu təbliği dayandırmaram." Beləliklə peyğəmbərin həyatından öyrəndik ki, məqsəd heç vaxt cəmiyyət tərəfindən qəbul olunmaq və rahat həyat yaşamaq deyil. Əgər bu peyğəmbərimizin məqsədi olsaydı, o bu gözəşlərin hansısa birini qəbul edərdi. Amma belə olmadı. Məqsəd düzgünlüyün nümunələri olmaq, cəmiyyətimizdə fəzilətin zirvəsi və örnəyi olmaq, həqiqəti təbliğ etmək və peyğəmbərin izləri ilə getdiyimizə əmin olmaqdır. Biz peyğəmbərin həyatından həm də öyrənirik ki, bəzən möminlər təqiblə, zülm ilə üzləşəcəklər. Müsəlmanların Məkkədən ilk öncə Həbəşistana və sonra isə Mədinəyə qaçmaq məcburiyyətində qaldıqları kimi, indi də bəzi müsəlmanlar öz ölkələrindən qaçmalı olacaqlar. Öyrəndik ki, müsəlmanlar bir çox çətinliklərlə üzləşdilər və qurbanlar verməli oldular. Beləliklə peyğəmbərin həyatını nəzər saldıqda Arakan'da yaşayan qardaş-bacılarımıza, Suriyadakı qardaş-bacılarımıza, dünyanın hər bir nöqtəsində yaşayan qardaş və bacılarımıza birinin imanına görə təqib olunmasının yeni bir şey olmadığını xatırlatmaq lazımdır. Çünki din üçün hicrət etmək ən yüksək ibadət əməllərindəndir və hicrət edənlər bu həyatda Allahın mükafatını, həmçinin bu dünyada və axirətdə Allahın razılığını qazanacaqlar. Lakin peyğəmbərin həyatından onu da öyrənirik ki, Mədinənin Ənsarı kimi təqib edilməyənlər qaçqınlara öz evlərində yer verməlidilər. Onlar təqiblərdən qaçaqınları qarşılamalı, var dövlətlərini onlarla bölüşməli və öz izimlərini təhlükəsiz şəkildə onların üzünə açıq etməlidilər. Və bu vəzifə indiki müsəlmanların üzərindədir. Müsəlmanlar ölkələrin divarlar inşa edərək qaçqınların qarşısını almaq istəyinə göz yuma bilməzlər. Myanmar müsəlmanları, Birma müsəlmanları təqib edildiyi zaman Suriya daşı qaçqınlara təhlükəsiz sığınacaq verilmədiyi zaman, Orta Afrikadan olan qaçqınların Allah'a ibadat etmələrinə icazə verilmədikdə səsiz otura bilmərik. Qapıları açmaq və qardaş bacılarımıza yer ayırmaq Mədinə Ənsarının vəzifəsi olduğu kimi bizim də vəzifəmizdir. Bu tipdə daha çox video üçün YouTube-da bəyənə kanalına abunə olmağı unutmayın.